Məli əziz dostlar, biz Alpan kəndindəyik, Quba rayonu. Bu Alpan kəndi çox məşhur bir kənddir və adından da bəllidir ki, biz dediyimiz Qafqaz Albaniyasının bir tarixi parçasıdır. Amma bizim bura gəlməyimizin məqsədi nədir? Bu adı olan Su Baba Piri abidə inventar olaraq Mədəniyyət Nazirliyin balansındadır və gördüyümüz kimi bərpaya ehtiyacı var. Bəzi səbəblər var nəyə görə indiyənə kimi bərpa olunmayıb. Biz istərdik qısa olaraq yerli tarixçi Zabit müəllim bizə ümumi məlumat versin ki, bu abidə hansı dövrə aiddir, kimə aiddir, ona görə ki, cürbəcürə söhbətlər gəzir. Bunu konkret biz biləndən sonra yaxın ki, ən dəqiq məlumatı sizdən eşidərək yayacaq. Deməli, bizə məlum olan fakt budur ki, Şah İsmail 1509-cu ildə Dərbənd səfərinə gələrkən, onun əsgərlərindən biri Sofi Mikayıl adında, İndi ya döyüş zamanı yaralanıbmı, yoxsa xəstələnibmi, burada ölüb, burada onu dəfn edirlər. Deməli, 1538-ci ildə birinci təhmalısı Şirvan dövləti suğut uğradandan sonra bu ərazidə dəfn olunmuş sufi əsgərlərinin qəbirləri üzərində türbələr başlayıb inşa elətdirməyə. O cümlədən də 1544-cü ildə Qusarın Həzrət kəndində Şeyx Cüneydin qəbri üzərində türbə inşa etdirib. Məhz həmin dövrdə də Sufi Mikayılın qəbri üzərində də bu türbəni inşa edib. İndi yerli cəmaat belə fikir də söyləyirlər ki, bu türbə inşa olunana qədər bura müqəddəs yer kimi ziyarət olunub. Deyirlər, burada Alban məbədi də olub. Müqəddəs yer olduğuna görə də elə o əsgəri də burada dəfn edirlər və Dediyim kimi sonradan bu türbəni ucaldırlar. Deməli, 1918-ci ildə ermənilər bu əraziyə hücum edəndə dağıntıya məruz qalıb. Burada bu ərazidə döyüş gedib, burada deməli, dağıntıya Həmin dönəmdə bu vəziyyətə düşüb, yəni dağılıb. Həmin dönəmdə bu vəziyyətə düşüb. Yəni, erməni vəhşiliyi hücumu nəticəsində bu abidə dağılıb və 100 ildən çoxdur bu vəziyyətdədir. Biz indi onda çalışaq içəri daxil olaq və baxaq ki, ümumiyyət ki, içində vəziyyət nətərdir. Ona görə ki, Çöl bir başqadır. Hər halda mənə görə içəridə də maraqlı bir işarə damğalar var. Və məsəl üçün, biz keçən dəfə də gələndə fikir verdik. Çox maraqlı bir daşlar olub, Zahid müəllim. Səhv etmirəmsə, bax bu daşlardan söhbət edir. Bunlar necə görsənmir. Burada günəş simvolikası var. Bəli. Yəni, Hətta mən sizə deyim ki, bizim dədə-babalarımız bu günəşin bu fırlanma istiqaməti kişi deməkdir və ölüm deməkdir. Əksinə fırlanma istiqaməti qadın və həyat deməkdir. Burada biraz zəif görsəniz, şəkillərdə sonra göstərək, qılınc təsvir olunub, damğa təsvir olunub və bildiyimə görə bu daşlar iki dənə olub girişdə, sağda, solda, əks tərəfində də işarələr var, elə səcəvi bizim xalçaların üzərində olan işarələr. Və bildiyimə görə burada başqa daşlar da olub, indi dönəminə görə, vaxtına görə, yəni üstündə naxış olan daşları nəzərdə tuturam. Onlar da əfsuslar olsun, yoxdur. Yəni bu qədər. Biz çox da belə deyək, yormayaq dostlarımızı. Kimə lazımdır, yəqin ki, bu məlumatdan lazımı nəticələr götürəcək. Və siz də, mən də yəqin razıyıq ki, bunun həm tarixi öyrənilsə, həm bu Alban dönəminə aid olan tarixi, həm türbə dönəmi, Sufi Mikayıl dönəmi, həm indiki vəziyyət öyrənsə, turizm potensialı üçün, bu kənd üçün, bu ərazi üçün daha faydalı, xeyirli olar. Biz də çalışarıq ki, gələn görüşlərimizdə, gələn də bura gələndə, əli boş yox, nəsə bir iş görüb, yəni sözdən əlavə olaraq, sizin dəstəyinizdən nəyəsə bir nail olar burada. Elə, ondan savaydı, elmi bir nəticə də əldə eləmək olar, burada arxeoloji bir tədqiqat aparılsa, Səliqənlə burada arxeoloji tədqiqat aparılsa, nəsə bir maraqlı şey tapmaq olar. Çox gözəl, təşəkkür edirəm. Çox sağ olun, dostlar. Hər halda gördünüz, nə gözəl bizə burada məlumat verildi. Və ən əsası sözsüz ki, arxeoloji qazıntı olsa, çoxlu mətləblər açılacaq və suallara cavab tapacaq. Uğurlar olsun, günəş.